Bəzi xalq artistləri var. Mənim ürəyim ağrıyır. Girirlər məclislərə özlərindən qat-qat əski müğənni yox, ifaçı yox. O cüldiyənlər onun əlinə pul basırlar. İnanın, vicdanıma and olsun, ürəyim ağrıyır ki, sən böyük sənətkarsan. Niyə gedib onların əlinə? Onlar da belə fəxrlə dururlar, gətirirlər əlini 50 manat, 100 manat kamerada belə göstərə-göstərə. Çox iyrənc göstərir. İnanın, bax o sənətkarın heç nəyə ehtiyacı yoxdur. Dövlət tərəfindən evdə verilir, təqaüd də alır, sənəti də var. Amma olmaz, sən gedirsən, şey ifaçıları sənə o pulu verirlərsə, pul əl çirkidir, götürmə, ay xanım, götürmə o pulu. Eləməməlidir də, onlar niyə gedirlər ki o məclisə? Getməsin. Onlar o məclisə getməsinlər, ondan da qarşılaşmasınlar da. Siz sənətkarsınız, məclisiniz var, mənim məclisim çoxdur. Onlar da deyir ki, mən ifa eləyə bilmirəm, amma gör bu sənətkara mən pul verirəm. Deməli, mənə tələbat var, mən öz pulumla onu yaşadıram. Başa düşürsünüz? Belə şeylər var, olmaz. Amma məncə sənətkar getməsin, mən sizdən xahiş edirəm, mənim böyüyümsüz, atam yaşdasınız, anam yaşdasınız. Amma gəlin, belə ucuzluğa getməyin, 50 manatdan, 100 manatdan ötürü çıxıb kimisə tərif etməyin. Gedib kimdənsə də toyda sürünə-sürünə bu yaşda, ağıl yaşınızda gedib kiminsə də hansısa bir bayağı musiqiçinin əlindən pul almayın. Eyibdir. Baxın, mən sizin övladınız yaşda da olsam, sizə deyirəm, sizə ar olsun. Nəyə görə bu sənəti siz pis günə qoyursunuz? Hər kəs də bəyək vurğuladığınız kimi övladlarınız baxır, deyir, deməli, belə olmalıdır. Bu sözlər nə ait deyil, sözsüz gibi başqaları demək. Bu dediğini sənətkar özü o yerə özünü yerə qoyub ki, kim gedir aparır onun əlinə pul verir. Yəni özü özünə, özünə onu... Söhbət kimdən getdiyini mən də artıq bilirəm, düzdür, o heç gözəl görünmür. Reklam arası inşallah. Özləri şəraiti yaradırlar. Baxın, gələcək mənə, mən bilirəm. Efir bitən kim o mənə zəng eləyəcək, münasibətimiz də var. Amma istəyir mənim əzim olsun. Bu dəqiqə burada xalam qızı, xalam oğlu, əzim də olsa, mən sözün düzünü deyəcəm. Siz mənim xəsətimi bilirsiniz, İsa. Mən ekrandan kənarda da necə insanım. Məni siz yaxşı tanıyırsınız. Esmira xanım, siz məni yaxşı tanıyırsınız. İllər öncə deşir və verilişlərdə mən həmən kamera söndü, mən arxada başqa cür rəftar edən insan deyiləm. Necə var, danışığımda, oturuşumda, ləyaqətimdə, bax, mən belə insanım. Məni sevsələr də, tənqid eləsələr də, mən belə insanım, sözün düzünü deməyinə. Mən bilməm, ləfafət də məndən indi incidir. İncimirəm mən sizdən. Yox, başa düşürəm. Amma ki, mən sözün düzünü deyəcəm. Bəyək yaxşı oxudunuz, repertuar yaxşı idi və tərif elədim. Amma indi bərbad idi, mən də sözümü dedim.